Salam hörmətli izləyicilər, sizi Gəncə şəhərinin 3-cü mikrorayonunda 5 mərtəbəli Leningrad layihəli binanın 2-ci mərtəbəsində yerləşən 3 otağa yığılmış bir otaqlı mənzillə tanış edirəm. Mənzilimizin sanitar qovşağıdır, ikisi bir yerdə. Mənzilin mətbəx hissəsidir. Mətbəxdən digər otağa keçid var. Bu otağın başından isə açıq eyvana çıxış var. Mənzilimiz artırması olduğu üçün sənədli bir otaq olduğuna baxmayaraq üç otağa mükəmməl şəkildə yığılmışdır. Bura mənzilin əsas böyük otağı. Tam təmirlidir. Bu otağın başından da digər balaca bir otağa keçid var. Qiymət 74 min manat. Maraqlananlar 055 419 63 53 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Real alıcı ilə razılaşma olacaq.